Salam değerli şagirdler. Bugün samitlerin tələffüzünə ait növbəti dərsimizi təqdim edirik. Bugünkü dərsimiz qoşa samitlə bitən tək edalı sözlərimizdir. Bu iki yerə bölünür. Birincisi eyni cinsli, nə demək, yəni eyni samitlə bitən tək edalı sözlərimiz. Bilirik ki, bir çox sözlərimiz sözün sonundakı iki samitlə bitir, eyni samitlə. Xət, məsələn, sir, tib, fən, bu tipli sözlərdən söhbət gedir. Bu sözlərə biz əgər saitlə başlayan şəkilçi artırsaq, sözün kökündəki qoşa samitlərin hər ikisi olduğu kimi qalır. Məsələn, desəz ki, fənnin adı, fənnin. Görürsünüz, saitlə başlayan şəkilçi artırdığım üçün bu qoşa n-ların hər ikisi sözün yazılışında qalır. Lakin mən buna samitlə başlayan şəkilçi artırsam, bu samitlərdən biri düşəcək. Fənlər. Görürsünüz, larlər şəkilçisini artırdım, cəm şəkilçisini. Bu samitlə başlayır. İstənilən samitlə başlayan şəkilçi artırdıqda bu qoşa n-lar sözün kökündə olan qoşa n-lardan biri düşür. Yəni bu sözü bu cür yazmağımız yanlışdır. Həmçinin digər sözlərə də aiddir. Deməli nədir? Bu cür sözlərə saitlə başlayan şəkilçi artırsaq iki samitin ikisi də qalır. Samitlə başlayan şəkilçi artırsam isə bunun yazılışında bu samitlərin biri düşür. His sözü və kül sözü istisnadır. Hisslər. Burada iki sözün ikisi də olduğu kimi qalır. Çünki biri düşəndə artıq tamam məna dəyişir. Burada ikisi qalır. Sadəcə hissiz sözündə, yəni hissi olmayan adam kimi hissiz. Burada bu cür olur. Artıq samitlərin biri düşür. Çünki 3 dənə s ardarda gəlməsin deyə bu samitlərin biri düşmüş olur. Yəni his və kül sözü istisnadır. İkinci qaydamız isə sözün sonunda müxtəlif samitlə bitən tək icralı sözlərimiz. Hökm, dövr, üzr, qətil, hüzün, sehir. Bu tipli sözlər yazılışı bu cürdür. Yəni çımı, dvırı, zırı. Bu sözlərin tələffüzü zamanı, sözlərin tələffüzü zamanı qafalı saitlərdən, yəni ı, i, u, ü, qafalı saitlərdən hər hansısa biri tələffüz zamanı bu iki samitin arasında daxil olur. Məsələn, qətil gün deyirik. Qətil. Tələffüzü qətil olur. Hüzün. Tələffüz hüzün kimi olur. Üzürlü hesab elə deyirsən, məsələn, deyim, necə olur? Üzür. Zırı yox, üzür olur. Dövr. Bilməsindim, üzür. Dövr. Tələffüz zamanı ü saiti daxil olur. Lakin bəzi sözlərimiz var ki, onların yazılışında elə bu var. Buna diqqət etməyimiz lazımdır. Mən istisna olaraq bunları vermişəm. Ömür sözü üdən yazılır. Səbir. Ən çox çalışdırılan söz səbirdir. Bırı yox. Səbir kimi yazılması lazımdır. Heyif idən yazılır. Qəbr. Qəbr yox. Qəbir. İsim. Burada yazılmalıdır. Cisim, nəsil, fikir, əsil və s. Bugünkü qaydamız budur. İndi isə baxaq dərsliyimizdə buna aid tapşırıqlarımıza. Altına xətt çəkilmiş sözlərə diqqət yetirin. Sizcə nə üçün onların biri tək, digəri qoşa belə yazılır? Mətndə altına xətt çəkilmiş bu iki sözdür. İndi buna baxaq. Hədsiz. Hər sözü bilirik ki, yazılanı necə yazılmalıdır? İki dənə d-lə yazılır. Burada d-nin biri düşüb, burada düşmüyübdür. Niyə görə düşmüyübdür? Çünki bayaq qaydada dedik ki, əgər biz samitlə başlayan şəkilçi artırsaq, buna görürsünüz ki, samitlə başlayan şəkilçi artırılır. Bu d-lardan, yəni qoşa samitlərdən biri düşür. Burada ona görə bir dənə d yazılır. Çünki sözə qoşulan şəkilçi samitlə başlayır. Burada isə sözə qoşulan şəkilçi saitlə başladığı üçün hər iki d olduğu kimi qalır. Deməli, niyə görədir? Çünki buna samitlə, buna da saitlə başlayan şəkilçi artırılır. 6. Nöqtələrin yerinə lazım gəldikdə müvafiq hərfləri qoymaqla cümlələri köçürür. Baxaq, sirrini. Sir sözü bilirik ki, təkid necə yazılır? 2 r-dan yazılır. İndi burada baxaq, saitlə başlayan şəkilçi artırıldı,
artırıldığı üçün deməli iki R'nin ikisi de yazılmalıdır. Burada R hərfi mən yazırım. Sirdaşa. Burada artık samitle başlayan şekilçi artırıldığı için demeli bu R'nın biri düşmeli. Yani ben buraya hiç ne yazmıyorum. Məktəb fənləri. Fən sözü de bildiğimiz kimi iki M'dan yazılır. Bu cür yazılır. Fənləri. Burada samitle başlayan şekilçi olduğu için sözden sonra. Demeli ben N'ların birini buraya yazmamalıyım. Çünkü samitle başlayan şekilçi artırıldıkta bu N'ların biri düşür. Buraya hiç ne yazmıyorum. Arasında en çok sevdiğim riyaziyyat fənni deyil. Artık saitle başlayan şekilçi artırıldığı için bura N'ını ben yazmalıyım. Çünkü sözde koşulan şekilçi saitle başlıyor. Üçe bakıram. Keçmişte torpaqları düşmenden korumak için sərhəd boyu sədlər tikilirdi. D səd sözü iki D'den yazılır. Bura görür ki, samitle başlayan şekilçi artırıldığı için ben bura D'nin birini yazmayacağım. Hiç ne yazmıyorum bura. Lakin en uzun səddidir, Çin səddidir. Burada İ, saitle başlayan şekilçi olduğu için ben bura D'nin birini yazacağım. Səhv yazılmış sözleri düzeltirerek dəftərinizde yazın. Qətil günü, baxın, qətil günü. Bu sözün tələffüzüdür. Düzgün yazılış necədir? Qətil. Müxtəlif samitlə, təkrarlı sözdür. Qətil. Bu sözün düzgün yazılışı tığlıdır. Bu i tələffüzü zamanı daxil olur sözümüzə. Uşaqlar sehirbazın göstərdiyi fokuslara maraqla baxırlar. Sehirbaz. Baxın görürsünüz hırdan sonra i yazılıbdır. Lakin bu söz necə yazılması lazım idi? Bu i'siz yazılmalı idi. Sehirbazın. Bu i sözün tələffüzü zamanı daxil olur. Yazılışında isə burada i yoxdur. Üçüncü cümləmizə baxaq. 20 yanvar ümumi xalq hüzün günüdür. Hüzün sözü de ü saiti olan, yani hüzün kimi yazılan sözümüz yoxdur. Bu sözün düzgün yazılışı hüzün. Zımın kimi. Hüzün. Bu sözün düzgün tələffüzüydü burada yazılan. Doğru yazılış isə hüzün. Zımın. Belə başka bir tapşırığımız yoxdur dərsimizdə. Oldu uşaqlar. Bugünlük bu qədər. Növbəti dərsimizdə görüşürüz.